Azərbaycan şəxsiyyətinə salam. Ali Başkomandan İlham Əliyev və 1-ci Vitse Prezident Mehriban xanım Əliyeva Qubadlı, Zəngilan, Cəbrayıl, Laşın istiqamətlərinə səfər etdi və bu səfərdən video təsvirlərinə baxanda çox sadə formada hansı istiqamətdə işlərin gedəcəyinə başa düşürsəm, bu ərazilər mütləq və mütləq yenidən qurulmalı, bərpa olunmalıdır. Söhbət həm kənd təsərrüfatı sistemindən, həm logistikadan, yollardan, eyni zamanda smart, ağıllı kənd və şəhərlərin də tikilməsindən gelir. Və bu bizim üçün hal-hazırda ən vacib prioritet istiqamətdir. Qarabağ tamamilə dəyişməlidir. Və bu istiqamətdə söhbət eləmək niyyətim var. Real intervyuda Milli Məclisin üzvü Ceyhun Məmmədoğlu bu istiqamətdə danışsın. Ceyhun Məmmədoğlu, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. Deputatı olduğunuz ərazilərdə ölkə başçısının növbəti səfəri oldu və bu səfər ərəfəsində də çox vacib məqamlara toxundu. Söhbət bu ərazilərin artıq inkişafından gedir. Birinci kənd müəyyənləşdirilib və bu birinci kənd bizim rusların bir sözü var, Pervaya Lastıçka, ən birinci qaran quşumuz olmalıdır ki, ağıllı kənd necə olmalıdır. Və eyni zamanda hətta təsvirlərinə görə də ki, çox sadə bir, balaca bir formada həmin hamının xoşladığı forel balıqlarının da ferması yaradılıb. Bir sözlə, yəni orada iş başlayıb, startı verilib. Bu istiqamətdə istəyərdim danışaq. Bəli, bu səfərdə bir neçə mesaj var. Birinci mesaj ondan ibarətdir ki, bu barədə dəfələrlə cənab prezident öz fikirlərini qeyd edib. Hamını düşündürən sual o idi ki, ermənilər nə üçün bu yerləri bu qədər dağıdıblar? Onlar düşünürdülər ki, bu dağıntıları törətməklə, hətta bizim qəbirlərimizi eşələyib qazmaqla bizim ora getməyimizə mane olacaqlar. Amma buna nail ola bilmədilər. Yəni bunu cənab prezident öz ora gedişi ilə də bir daha təsdiq etdi. Artıq bu neçənci səfərdir ki, cənab prezident özü ora gedir və burada Azərbaycan mesajı verir ki, biz qayıtdıq, gəldik, buranın həqiqi sahibləri bizik və biz tez bir zamanda buraları bərpa edəcəyik. Əslində, bu razılaşmanın imzalanmasından uzun bir vaxt keçməyə. Bəlkə də əksəriyyət gözləyirdi ki, Azərbaycan bir ildən, bəlkə də daha çox müddət keçəndən sonra bu ərazilərin bərpasına başlayacaq. Amma bugün gördüklərimiz baş verdi, göstərdi ki, Azərbaycan artıq razılaşmadan 3 ay keçəndən sonra konkret layihələrlə çıxış edir. Yəni orada demək bir neçə gündür bizim mətbuatda da bu gedir. Ağıllı kənd, ağıllı şəhər layihələri və artıq bugün biz o bölgədə gördük ki, o layihələrin icrasına başlanılır. Ağacların əkilməsi, orada forel balıqlarının çaya bıraxılması, yəni bütün bunlar hələ başlanğıcdır. Artıq bütün bu yerlərin demək baş planları hazırlanıbdır. İşlər çox ciddi şəkildə gedir. Bu bizim ilk layihələrimizdir. Biz bunun davamını da görəcəyik və Azərbaycan qısa müddətdə buranı bir ən abad bölgələrdən birinə çevirəcək. Burada bir neçə xüsusi məqam da var. Yəni biz əsasən fokuslanmışdıq Şuşaya. Bilirsiniz ki, ilk olaraq Şuşada bu işlərə başlanmışdı və hamı da düşünürdü ki, biz birinci növbədə Şuşa üzərindən işə başlayacaq. Amma baş verənlər göstərdi ki, cənab prezidentin planları çox böyükdür. O məsələyə daha qlobal yanaşır və onun konkret planları var, layihələri var və biz artıq su elektrik stansiyalarının birinin açılışı və bunun davamı gəlir. Artıq ora yolun çəkilməsi, işığın çəkilməsi, yolun çəkilməsi, qaz layihələrinin icrası, yəni bunlar çox sürətlə gedir. Bəzən ola bilər ki, kimsə prosesi diqqətlə izləmirsə, o real vəziyyət barədə tam təsəvvürü olmaya bilər. Amma baş verənlər onu göstərir ki, bu layihələrin bir hissəsidir, görünənidir. Hələ irəlidə bizi başqa layihələrdə gözlər və qeyd etdiyimiz kimi cənab prezidentin rəhbərliyi ilə Azərbaycan qısa müddətdə burada artıq işlərə başlayacaq və xüsusilə də burada yəni ən müasir şəhər salma, kənd salma layihələrindən istifadə olunacaq. Burada ekoloji layihələrdən söhbət gedir. Yəni ekoloji tələblərə cavab verən beynəlxalq standartların tətbiqidir və bu da bizə imkan verir ki, qeyd edək, həm kənd təsərrüfatı, həm turizm sahəsində, həm elektrik enerjisinin istehsalı sahəsində Azərbaycanın konkret layihələri var və biz qısa müddətdə orada əhalini artıq məskunlaşdırmağa başlayacağıq.
Mən bir qayda olaraq bu Qarabağda, Qarabağda ümumiyyətlə işğaldan azad olmuş ərazilərin hamısını nəzərdə tuturam. Bu istiqamətdə görülən işlərə baxanda məndə belə təəssürat yaranır ki, 4-cü sənaye inqilabı Azərbaycanda məhz bu istiqamətdə, bu ərazidən başlayacaq. Çünki əgər prezident konkret olaraq tapşırıqları qoyubsa və digər tərəfdən görülən işlərə baxanda, 2030-cu ilə qədər Azərbaycanın qarşısına qoyulan tapşırıqlara baxanda, fiziki, rəqəmsal və bioloji sferalar arasında belə təəssürat yaranır ki, artıq sərhədlər silinir. Biz çox böyük sürətlə görülən işlərin miqyası və rəqəmsal sistemlərin təsirinin müqabilində Qarabağda hələ təsəvvürümə gətirə bilmirəm, amma nəsə böyük bir xariqə yaratmaq istəyirik deyib, yəni nə cürsə. Bəli, görsənən odur. Bilirsiniz, biz müharibəni deyil aparmışdıq. Yəni, müharibəni də biz ən yüksək silahla, texnologiya ilə aparmışdıq və bu bizim qələbəmizdə çox böyük rol oynadı və Azərbaycan bərpa işlərində də bunu həyata keçirəcək. İndi siz də izləyərsiniz, Türkiyə ilə bizim şirkətlərlə çox ciddi danışıqlar gedir. İtaliyanın şirkətləri ilə müxtəlif sahələrdə böyük təcrübəsi olan ayrı-ayrı şirkətlərlə cənab prezident özü birbaşa görüşür. Bilirsiniz ki, bir neçə gün bundan əvvəl Birləşmiş Krallıqdan da bir nümayəndə heyəti gəldi. Yəni, bugün Azərbaycan, bəli, ən müasir texnologiyaları tətbiq etməklə orada müasir şəhərlərin salınmasını planlaşdırır. Yəni, ümumiyyətlə, bu son illər ağıllı şəhər, ağıllı kənd bu termin geniş şəkildə istifadə olunur. Yəni, bu bütün sahələrdə özünü göstərəcək. İstər kənd təsərrüfat sahəsində, istər enerji sahəsində. Yəni, ən belə ekoloji tələblərə cavab verən müasir və sizin də qeyd etdiyiniz kimi, bax, bir nümunəvi şəhərin salınması planlaşdırılır və indi biz bu prosesi kənardan baxırıq. Amma konkret layihələr analiz olunanda, təhlil olunanda görünür ki, indi belə bəzən bizə də müraciətlər olur. Yəni, biz buranı ənənəvi qaydada yox, daha müasir, daha yəni, yeni dünyada hansı yeniliklər var, onları tətbiq etməklə həyata keçirəcək. Yəni, burada bilirik ki, kənd təsərrüfatı üçün çox böyük imkanlar var. Ümumiyyətlə, bugün kənd təsərrüfatı sahəsində çox böyük yeniliklər var, istər suvarma ilə bağlı, istər ora kübrə məsələsi ilə bağlı. İndi bizim enerji istehsalı ilə bağlı artıq bilirik ki, bir sıra rayonlarda hətta külək enerjisindən istifadə ilə bağlı layihələr var. Yəni, ermənilər buranı işğal etdilər, buranın potensialından istifadə edə bilmədilər. Yəni, onların nə ağlı yetdi, nə də onların imkanı olmadı. Amma Azərbaycanda bugün birinci odur ki, cənab prezidentin özü maraqlıdır. Özü birbaşa prosesə nəzarət edir və artıq neçənci dəfədə ora səfər etməsi, o açılışlarda iştirak etməsi və Mehriban xanımın da onunla bir yerdə ora getməsi, yəni bu bir avasitə onu göstərir ki, cənab prezident üçün prioritet məsələlərdən biri budur. Və bugün Azərbaycanın yaşadığı və bölgədə baş verən hadisələr də bizdən tələb edir ki, biz operativ şəkildə bu məsələlərə reaksiya verməli və planlaşdırdığımız işləri həyata keçirməli. Ona görə də burada, yəni o bugün artıq bir ağıllı kəndin layihəsi ilə bağlı cənab prezidentin fikir söyləməsi bu artıq bir nümunə olacaq. Və bugün reallıq ondan ibarətdir. Bilirsiniz, biz bəzən sosial şəbəkələrdə, müxtəlif mətbu orqanlarda bu reallığı qəbul etməliyik. 30 il ərzində Azərbaycan çox böyük bir inkişaf yolu keçibdir. Yəni, biz 90-cı illərin əvvəllərində işıq enerjisi ilə bağlı, qazla bağlı, su ilə bağlı, bəzən o müəyyən fikirlərlə biz rastlaşırıq, amma biz bir geriyə də dönək. 90-cı illərin əvvəlində biz çörək tapa bilmirdik, çörək növbələri, İşıq, su, mən xatırlayıram insanlar su fasilə ilə verilirdi. Amma bugün kanalizasiya ilə bağlı, yollarımızla bağlı artıq 30 il ərzində çox böyük işlər görülüb. Məsələn, azad olunan rayonlarda artıq yol layihələrinə başlanılıb, dəmir yolu çəkilir, avtomobil yolları çəkilir. Artıq işıq bütün bu ərazilərə verilibdir. Yəni, bu sürətli inkişafın bir göstəricisidir və bir də burada bir məqamı da mən fürsətdən istifadə edib qeyd etmək istəyirəm ki, buranın dirçəldilməsi bizim hər birimiz üçün bir müqəddəs vəzifədir. Yəni, biz 30 il həsrətlə
gözlədik. Bəli, dövlət özlərinə düşən işləri həyata keçirir. Özəl sahədə çalışmalıdır. Vətəndaşlar da çalışmalıdır ki, biz tez bir zamanda bax, bu qarşımıza qoyduğumuz vəzifələri uğurla yerinə yetirir. Bu artıq mesajdır. Hə. Ermənistana mesajdır ki, bax, baxın, 3 ay keçməmiş biz artıq burada ağac əkdik, biz artıq balıq təsərrüfatı yaratdıq, su elektrik stansiyası inşa etdik. Bütün dünyaya bir mesajdır və bunun da davamı gələcək. Bu layihələrin bir qismidir və növbəti günlərdə də biz ayrı-ayrı rayonlarımızda da Cənab Prezidentin səfərlərinin yeni açılışların şahidi olacaq. Cövbən, düşmən demişəm, 30 il ərzində həqiqətən də heç nə elə bilmədilər, həqiqətən də bacarmadılar. Amma biz çox güclü start götürmüşük, sprinter startı götürmüşük və əla da işlərimiz gedir. Və region üzrə bizim imza attığımız layihələrdə eyni zamanda Ermənistan da adı keçir. İstər bu logistik nöqtə nəzərdə yolların açılması, dəmir yoluydu, avtomobil yoluydu, bir sıra layihələrdə hər halda Ermənistan qoşula bilər istəsə. Və digər tərəfdən onlar sərhədin o yüzündən də baxıb görürlər ki, bəli, hal-hazırda işğaldan azad olunmuş ərazilərdə iş durmadan gedir. Hansıları ki, onlar 30 il eləyə bilmirlər, biz bir ayın, iki ayın içində başlamışıq eləməyə. Necə fikirləşirsiniz? Yenə də bu erməni xislətli onlara imkan verməyəcək, yenə də onlar çökəcəklər, batacaqlar dibə, yoxsa ola bilərmi ki, möcüzə baş versin və ermənilər başa düşsünlər ki, vəs olun, düşmənçiliyi bitirmək lazımdır. Bu çox vacib bir mövzudur. Ümumiyyətlə, regionda çox ciddi proseslər gedir. Yəni, Ermənistan özü anlamalıdır ki, o ölüm və qalımla üz-üzədir. Yəni, bugün, indi bu müharibənin bitməsindən sonra regiondakı güclərin çox güclü iqtisadi maraqları var. Yəni, bugün Rusiyanın burada çox ciddi iqtisadi maraqları var. Nəinki Rusiyanın, Türkiyənin, Orta Asiyanın, Əfqanistanın, yəni bugünkü bu kommunikasiyalar açılır, Türkiyə yol gedir, Orta Asiya, bu yol layihəsi, İpək yolu indi, müxtəlif layihələr var, müxtəlif dövlətlər. Burada əslində Ermənistan üçün də bir şans yaranır. Əgər Ermənistan bu şansdan istifadə etsə, Ermənistan xilas olacaq. Etməsə, Ermənistan daha da çökəcək. Yəni, bugün reallıq ondan ibarət ki, Ermənistanın iradəsindən asılı olmayaraq bu proseslər gedir. Cənab Prezident bir dəfə xalqa müraciətində dedi, gəlin biz baxaq, Ermənistan nə qazandı? Ermənistanın imkanı var idi ki, bu bəzi neft layihələri, borular Ermənistan ərazisindən keçsin və bu iqtisadi baxımdan da sərfəli idi. Amma onlardakı bu zəhərli ideologiya, xəstə təxəyyül bu xalqa imkan vermədi. Və bugün Ermənistan o prosesləri oturub, təhlil edib, nəticə çıxartmalıdır. Ümumiyyətlə, bugün dünyada müxtəlif proqnozlar verilir ki, yəni Ermənistan bir müddətdən sonra ümumiyyətlə dünyada olmaya bilər. Bir dövlət kim? Əgər bu formada davam etsə, yəni bugün Ermənistanın iqtisadiyyatı çökübdür. Bugün Ermənistan borc içindədir. Yəni bu ölkənin gələcəyi yoxdur. Bunun bir xilas yolu var ki, əməkdaşlıq etsin. Azərbaycanla əməkdaşlıq etsin, Türkiyə ilə əməkdaşlıq etsin. Yəni, Ermənistan nə vaxta kimi bu cür yaşayacaq? Məsələ bundadır. Və bu baxımdan da amma görsənən odur ki, bu millət hələ də yenə də indi biz bəyanatlar eşidirik, revanşist bəyanatlar var. Bu millətin siyasətçilərinin, siyasi liderlərinin bu Qarabağ kartından istifadə etməyi davamlı olaraq bu millət uçuruma apar. İndi əlbəttə Ermənistan daxilində az da olsa ağıllı adamlar düşünürlər. Məsələn, indi Paşinyan bəzi prosesləri məqsədli şəkildə edir. Yəni, o çalışır ki, Ermənistan cəmiyyətini nəyəsə hazırlasın, onun gələcəyinə bir zəmanət verəcək addımlar atsın. Hazırki durumda bu prosesi biz görürük və burada qeyd etdiyim kimi digər ölkələrin də rolu var. Və burada Ermənistanın əhalisinin sayı sürətlə azalır. Müharibədən sonra köç daha da artacaq. Ermənistan Qarabağdan işıq enerjisi götürürdü, taxıl götürürdü, əkinçilik, heyvandarlıq. Yəni, Ermənistan böyük bir gəlirdən məhrum olubdur. İndi bu layihələr açılmaqla Ermənistan da inkişaf edir, Ermənistan da bir ona təkan olur. Yəni, bu dəmir yolu ki, Türkiyə keçəcək,
yəni artıq Zəngilan, Mehri və digər Naxçıvana doğru bu Ermənistanın özünə də demək, Azərbaycan da bunu açıq şəkildə qeyd edir. Yəni onların bütün düşmənçiliyinə baxmayaraq biz yenə də birgə yaşayışı onlara təklif edirik. Amma görsənən odur ki, hələ də onlar onu dərk etmirlər. Amma mən bir şey düşünürəm ki, biz ora Qarabağa daha çox gedib gəldikcə, bu proseslər daha da sürətləndikcə müəyyən vaxtdan sonra hardasa biz onların düşüncələrinə təsir edə biləcəyik bir müddətdən sonra. Ermənistanın sözün əsr mənasına bütün çörəyini, qidasını Qarabağ verirdi. Və onlar ondan məhrum oldular. Bu yaxın 2 il ərzində mən Ermənistanın ümumiyyətlə sağ qalmasına çox böyük şübhə ilə yanaşıram. Və hətta belə olan təqdirdə belə necə düşünürsünüz? Həqiqətən mi Ermənistan yenə də köhnə fikirlərində qala bilər? Mən niyə ikinci dəfə faktiki bu sualı verirəm? Mənim özümə çox maraqlıdır ki, ermənizmi başa düşüm. Görsənən odur ki, bilirsiniz, bax indi biz bilirik də Koçaryanın hazırki fəaliyyətini, atdığı adımları. Mən düzdür, proqnozlaşdırmaq çox çətindir. Çünki bilirsiniz, biz biraz bundan əvvəl də söhbət elədik. Orta məktəbdə, universitetdə, bağçada bütün günü televiziya, radioda bunların beynini zəhərləyiblər. Yəni bu reallıqdır. Amma nə qədər də olsa Ermənistan xalqının içində ağıllılar var. Yəqin onlar da az da olsa 30% Paşinyanı dəstəkləyənlər ki var. Mən inanıram ki onlar bir müddətdən sonra düzdür bütün xalqın yox. Amma bu proses uzun müddət davam edə bilməz və burada Rusiyanın da böyük rolu var. Haradasa düzdür, çətindir buna inanmaq, amma onların başqa yolu da yoxdur. Mənə elə gəlir ki, bir müddətdən sonra müəyyən mənada ermənilər də bunu anlayacaqlar. Amma demək olmaz ki, ümumiyyətlə bunlardan zəhərli ideologiya daha tamamilə yox olub gedəcək. Bunu söyləmək qeyri-mümkündür. Çünki bu xalqı ayaqda saxlayan, diasporanı da saxlayan bu zəhərli ideologiyadır. Deməli, dəmir yumruğumuz həmişə sıxılmış halda. Bir mənalı, bir mənalı. Dəmir yumruğu biz həmişə bu formada saxlamalıyıq. Çünki bu bizim həm birliyimizdir, birliyimiz çox vacibdir. Yəni bu həm də gücümüzdür. Yəni onu cənab prezident qeyd etdi. Çünki hər an baş qaldıra bilər və baş qaldıranda da biz onların başına bunu vurmalıyıq. Nə minnətdaram Cəmil mənim. Çox sağ olun. Sağ olun. Sağ olun. Bəli, işğaldan azad olunmuş ərazilərə bu dəqiqə həqiqətən hər birimiz lazımıq. İstər kənd təsərrüfatı nöqteyi-nəzərdən, istər yüksək texnologiyalar baxımından. Bu çox vacibdir. Ola bilər ki, Bakıda yüksək texnologiyaların hansı bir məqamı olmasın. Amma işğaldan azad olunmuş ərazilərdə bu işin startı artıq verilib. Elə ona görə də yüksək texnologiyaları bilən, sevən şəxslər. Sizin üçün əsl, sözün əsl mənasına Klondayk elə Qarabağdır. Salamat qalın, əsas odur.